إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleykum əssəlam və rəhmətullahi və bərəkətuhu. Əlbəttə, birinci səhvdə namaz qılınması əfzəl əməllərdəndir. Və Peyğəmbər s.ə.v həmçinin səhih sünnədə buna həvəsləndirən hədislər var. Və Peyğəmbər s.ə.v səhih hədislərin birisində buyurur ki, əzan vermək və birinci səhvdə olan savabın nə qədər böyük olduğunu bilsəydiniz, öz aranızda püşk atardınız. Öz aranızda püşk atardınız, hətta əzanı vermək üçün və yaxud da ki, birinci səhvdə durmaq üçün. Və yaxud da ki, birinci səhvdə durmaq üçün. Yəni, əlbəttə, budakı yenə birinci səhvin əfzəl olmasına dəlildir. Və həmçinin sahabələrin buna və sələflərin buna həris olması onu göstərir ki, yəni bu əməldə olan fəzilətliliyi. Və sonra qardaş dedi ki, əgər bir kimsə dəstəmaz almaq üçün çıxdığı zaman birinci səhvdə bir əşyasını qoyub çıxa bilərmi? Əgər ibadət üçün çıxırsa, eyib etməz. Yəni, məsəl üçün, çıxır dəstəmaz almağa, dəstəmazını yeniləməyə və yaxud da ki, hər hansısa bir ehtiyac üçün kənara çıxır. Eyb etməz bir əşyasını qoyub yerinə, hətta sonra gəlib orada otursun. Eyb etməz, xeyr, bu bidət deyil, bu bidət deyil. Amma qoyub başqa bir iş dalınca gedərsə, yəni bu yaxşı deyil, doğru deyil. Ola bilər, məsəl üçün, həmçinin təcili bir zəng olsun, insan əşyasını qoyub getsin ora. Eyb etməz, inşallah, problem deyil. Yəni, müsəlmanlar çalışmalıdır, bir-birlərini başa düşsünlər. Ola bilər, zəruri bir haldan dolayı bunu etsin, eyb etməz. Amma başqa bir işdən dolayı, yəni dünyavi bir işdən dolayı və yaxud da ki, belə deyək ki, yəni zəruri bir səbəb olmadan əşya qoymaq bu doğru deyil. Sonra qardaş dedi ki, həmçinin yəni, əşyanı qoyub kənarda oturmaq olarmı? Yəni səfə bir əşya qoyub. Əgər xəstə adamdırsa, yaşlı adamdırsa, yenə eyb etməz bunu etmək. Hə, yenə o kimsəni də yenə başa düşmək lazım. Yəni, məsəl üçün, birinci səhvdə yerini tutub, yerinə əşya bir şey qoyur və çəkilib kənarda söykənib oturmaq istəyir. Yaşlı adamdır, xəstə adamdır, eyb etməz. Amma yoxsa bunu başqa adamlar adətə salmasın. Başqa adamlar bunu adətə salmasın, cavanlardır, xəstə olmayan adamdır, yəni belə etməsinlər, yox, bu doğru deyil. Hə, belə etmək doğru deyil, belə etmək doğru deyil, bu o zaman hətta bidətə belə gətirib çıxarar. Amma yox, görürsən, yaşlı adamdır, belə söykənmək istəyir, rahat oturub Quran oxumaq istəyir və yaxud da ki, xəstə adamdır, aydındır. İnşallah ki, bu cür adamları başa düşmək lazım. Eyb etməz. Barakallahu fikum. İnnamal mu'minun allazina iza zukirallahu vecelet qulubuhum